Bakıda dayanıqlı inkişaf məqsədlərinin təməl prinsipləri, hüquqi bərabərliyi, milli prioritetlər və əməkdaşlıq mövzusunda ombudsmanların 14-cü Bakı Beynəlxalq Konfransı işə başlayıb. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Elmira Süleymanova ölkəmizin 25 ildən artıq müddətdə davam edən Ermənistanın hərbi təcavüzü nəticəsində ərazilərimizin 20%-nin işğal altında olmasına baxmayaraq sürətlə inkişaf edərək dünya dövlətləri arasında özünə layiqli yer tutduğunu vurğulayıb. Son illər Azərbaycanda bütün sahələrdə həyata keçirilən əsaslı islahatlardan danışan ombudsman dövlətimizin başçısının sərəncamı ilə təsdiq olunan strateji yol xəritələrinin ölkəmizin yeni dövrün tələbləri əsasında daha da sürətlə inkişafını təmin edəcəyinə əminliyini diqqətə çatdırıb. Ölkəmizdə ombudsman təsisatının 15 illik uğurlu fəaliyyətindən danışan Elmira Süleymanova insan hüquq və azadlıqlarının qorunması məqsədi ilə həyata keçirilən müxtəlif tədbirlərdən, o cümlədən geniş maarifləndirmə işindən danışıb. Azərbaycan Respublikası Prezidentinin İctimai Siyasi Məsələlər üzrə köməkçisi şöbə müdiri Əli Həsənov konfransda çıxış edib. Professor Əli Həsənov bildirib ki, dayanıqlı inkişaf məqsədlərinə nail olmaq üçün bu qlobal təşəbbüsə qoşulan dövlətlərin zəruri resurslara malik olması mühüm şərtdir. Müstəqillik illərində Azərbaycan Respublikasının əldə etdiyi nailiyyətlər hazırki inkişaf səviyyəsi göstərir ki, ölkəmiz qarşıya qoyulan hədəflərə çatmaq üçün güclü potensiala malikdir. Prezidentin köməkçisi qeyd edib ki, bu gün Azərbaycan güclü iqtisadiyyata, dayanıqlı siyasi, hüquqi və sosial müdafiə sisteminə, təhlükəsiz və sabit ictimai siyasi mühitə, yenilənmiş infrastruktura malik, beynəlxalq təşkilatlara inteqrasiya olunmuş bir dövlətdir. Prezidentin köməkçisi Əli Həsənov həmçinin bildirib ki, Azərbaycanda insan və vətəndaş hüquq və azadlıqlarının təmin olunması, vətəndaş cəmiyyətinin inkişafı sahələrində böyük uğurlar qazanılıb. Ölkədə birləşmək, söz, fikir və mətbuat azadlıqları, ha belə digər azadlıqlar təmin olunur. İnsan hüquqları sayəsində beynəlxalq standartlar gözlənilir. Çıxışının sonunda Əli Həsənov bəyan edib ki, Azərbaycanda hazırlanan inkişaf konsepsiyası və strategiyaları, proqram və layihələr bir qayda olaraq BMT-nin davamlı inkişaf məqsədləri ilə uyğunlaşdırılır. Bu da onu göstərir ki, Azərbaycan dövləti öz siyasətini qlobal çağırışlar və təmayüllər nəzərə alınmaqla qurur. Azərbaycan Respublikası Milli Məclis sədrinin müavini Bahar Muradova ölkəmizdə ombudsman təsisatının uğurlu fəaliyyətini qeyd edərək bu sahədə xeyli iş görüldüyünü diqqətə çatdırıb. Bildirib ki, Azərbaycanda dayanıqlı inkişaf məqsədlərinin təməl prinsipləri artıq formalaşdırılıb və bunun əsasında qəbul olunan qərarlar bu nəticələrə nail olunmasında öz mühüm töhfəsini verir. BMT-nin Azərbaycan Respublikasındakı rezident əlaqələndiricisi Qulam İşaqzayı çıxışında dayanıqlı inkişaf məqsədləri və insan hüquqlarının qorunmasını təmin edən institutlar arasında əlaqələndirmə işinin təşkili məsələlərindən danışıb. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova dayanıqlı inkişafın Azərbaycanda prioritet istiqamətlərdən olduğunu vurğulayaraq, ölkəmizdə gender bərabərliyi, ailə, qadın və uşaq məsələləri üzrə həyata keçirilən tədbirlərdən danışıb. Mədəniyyət və Turizm naziri Əbülfəz Qarayev beynəlxalq qurumların təmsilçilərinin də qatıldıqları konfransın təcrübə mübadiləsinin aparılması baxımından önəmini vurğulayıb. Konfrans işini sessiyalarla davam etdirir. Konfransın yekununda Bakı bəyannaməsi qəbul olunacaq. Xəyalə Məmmədova, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.